Balacan iken de yenilermiş. Ne bileyim karalar. Allah'a kurban olayım, neçə gündür yağış imkan vermir ki, bilirsiniz. Meyvənin biz yığmağa başlayanda yağış başlayır. Məcburən yağış yoxdur. Bir əlimdə bunu. Dostlar, deseler ki, en çetin meyve yığımı, bağdan məhsul yığımı nədir deyirəm ki, en çetini bu qara qarağaqdır. Həm yığması, həm təmizlənməsi. Çox çetin, çox çırdadır. Bu təmizlənmək üçün de olan köləri çox çetinliyini qoxur. Həqiqətən, meyvələr içində en düzdür, en vitaminli, en gözəl meyvədir. Ancaq en çetin meyvədir. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün yenə bir dənə tost siparişim var. Onu sizinlə görüşmək istəyirəm. Bir də yeni həyətimizdən qara qarağat yığdıq. Onun mürəbbəsini hazırlayacağım, amma bişməmiş çiğ mürəbbəsini. Biz axıra qədər izləyin, inşallah tortumuz da maraqlıdır, mürəbbəmiz də. Ağlı sarılı bir yerdə yumurtanı qırırıq. Ən hasant, ən yaxşı üsulunu göstərirəm. Bilirsiniz ki, biskvit reseplərinin resepləri çoxdur. Kraxmalla olan yumurtanı ağından sarısından ayırmaq. 5 yumurtanı ağlı sarılı qırdıq. Yarım stəkan qaynar su götürürəm. Ağırana qədər mikserlə yaxşı qarışdıqdan sonra 1 stəkan şəkər tozu əlavə edəcəm. Thank you.
Ümid 5 ədəd yumurtaya 1 stəkan, bir də hardasa 2 xörək qaşığı şəkər tozu tökdüm. 1 stəkan demişdim. Çünki yadımdan çıxdı. Hansı ki yarım stəkan su əlavə edirik. Suyun da payını tökməliyik. Onu da həmçinin 1 stəkandırsa, indi stəkan yarımdan biraz bir barmaq aşağı onu əlavə edəcəyik ki, suyun da payı var. Çünki su ki artıq tökmüşük. Mütləq indi sizə yeni reseptimi də verirəm. Həmişə bir qabartma tökürdüm. İndi 3 dənə bisküvitə 2 dənə qabartma istifadə edəcəm. Yəni biri 10 qramdır. 20 qramı 3 hissəyə böləcəm. Yəni hardasa bir 2 xörək qaşığı kakao tökürəm. Yenə bisküviti mütləq qarışdıranda spatula ilə bir istiqamətdə qarışdırın ki, bu yumurta qarışımının köpü sönməsin. Əgər o yan bu yan qarışdırırsanız mütləq köpü sönür, onda yaxşı çıxmır. Bunu da yiyin. Bir dəfəyə yox, 5-6 dəfəyə əməyin. Demək, qabımın da diametri 24-ün 30-adır. Sobamızda yine önceden isitmişik. 200 derece sobanı isidirik. Ama bisküviti yerleştiren de 140 derece indiririk. Sonra bisküvitlərimiz bişdi. 3 dənə bisküvitin ikisini kakao, birini sadə elədim. Həqiqətən baxın necə gözəl bisküvitlər alındı. Hər bir şeyini detalını yerində edəndə çox gözəl bisküvitlər alınır. İndi hər bisküvitimizin hərəsini kisəyə böləcəm. Dostlar, bisküvitlərimiz o qədər kövrəkdi ki, ehtimalla belə kəsirsən, baxın səsinə necə qatılanır, necə rahat, gözəl. Kremimizi hazırlayıram dostlar. Yenə krem şantı, qatılaşdırılmış süt, bir də qaynadılmış malako. Bir 2 stəkan krem şantının paraşokuna, yenə 2 stəkanla bir barmaq aşağı soyuq su. Bir paçka da vanilin.
Arasında yenə qatılaşdırılmış malako, qatı olduğunu üçün su töküb biraz durulduram. Bu son demek hərəsini iki hissəyə bölmüşdüm. 6 dənəni baxdım qoysun çox hündür olacaq. Çünki kitab tortu çox hündür olsa da belə gözəl görünmür. Bu 5 dənə bəs etdi maşallah. Demək olar ki dostlar, bu axır vaxtda bişirdiyim bisküvitlərin içində ən gözəl, ən gözəl alınan bisküvitdir. Həqiqətən də deyirlər ki o bəxtdən də, uğurdan da, ayaqdan da çox şey var. Həqiqətən mən neçə vaxtı dalbadan tortlarım olub, ancaq belə daha gözəl tort bu gözəl bisküvit də alınıb. Çox gözəl, belə özüm də belə çıxanda çox sevinirəm ki, həqiqətən belə gözəl bisküvit alındı. Yenə soyuducuya qoyaq, ən azı 2 saat, 3 saat dursun. Ona kimi biz qarağatımızı ət maşınına çəkək, şəkər tozu vuraq. Bu ona kimi donsun, sonra üst bəzəklərini eləyik. Dostlar, demək qarağatı da yuduq, təmizlədik. 1 kilogram yarımdır. İndi ət maşınından keçirirəm. Demek 1 kilogram yarım qarağata, kilogram yarım yani şeker tozu tökürüm, kilogram tozu tökürük. Bunu pişirmirik dostlar, çiğ 3 gün müddətində hər gündə 4-5 dəfə bax belə gedib gəlib qarışdırırıq. Qoyuruq soyuducuya qızdırmasın. 3 gün ama belə qarışdırırıq. Tam şəkər tozu meyviyə qarışana qədər, rəngi tünd qara qarağatın rəngini alana qədər. Ətri çox gözəldir. Dostlar, kitab tortunun üzərinə şəkər xəmir eləmək istəyirəm.
Şəkər xəmrimdə evdə elə bir biraz göyrək var idi. Azca da rəh qatdım. Nəsə biraz belə çümürük kimi oldu. Biraz yayım. Əgər yaxşı alınmasa kremlə eləyərik. Yayaq baxaq. Əgər yayanda cırılma olmasa onda kremlə eləyəcəm. Usta rəngimiz çox gözəl rəngə alındı. Heç satışda da belə bir rəh yoxdur. Demək 2-3 rəngi bir-birinə qatdım. Harsa çəhrayı rəng. Bezbəbə rəngi var idi ondan. Bir də mavi rəngi. Çox gözəl. Çünki babamız 69 yaşlıdır. İstədik yaşına uyğun olsun. Çox tünt olmasın. Çox açıq. Çox gözəl rəngi alındı. Tortun bu hissəsi, bu yüzdən belə şəkər xəmrini örtəcək. Bu hissəsini, yəni üç hissəsini kremləyəcəm. Daraqla elə çəkəcək ki, sanki kitabların vərəqi bilinsin. Dostlar, belə bilirsiniz ki, belə daraqların hər forması var. Biraz belə ağzı iri lazımdır ki, yəni vərəklər bilinsin. Ya Allah, biz bunu sağa bilək. Xəmirimiz bu gün nəsə yaxşı alınmadı, çatılır. Yayı da bilmirəm, istidən də eləmədi. Dostlar, baxın, ortaca çatılar əmələ gəldi. Çünki şəkər xəmri qeyd elədim ki, nədənsə çümrük kimi olur. Burası mənim də belə kitabın bağlaşıları ki var, belə törpülər. Ondan eləyəcəm. Burada itəcək, amma yenə nəsə çatılar əmələ gəldi. Dostlar, soyuducuyu yenidən qoyuruq. Kitabın bu aşağı cild hissəsinin formasını kəsək, hazırlayaq. Ona kimi soyuducuya yenə dursun.
kraxmal maviri. Vidra ne yayayım? Vidra mavi. Dostlar, demek bu tortun kitabın üst hissəsini belə silikon qəliflərim var bunlarla. Baxın, belə bir muncuq. Buranı bağlı için belə bir form elədim. Yenə buradan belə muncuq edib. İndi baxaq, inşallah yaxşı anlar. Bu zırılan bir yerinə də nəsə eləyərik. Hələli yerləyirəm. Olsa düzüm. Həm bunlar zərdənəcək, həm də ki hamısı yapışılacaq. Məcburən bu çatlayan yerinə xəmirdən belə hörük hazırladım. Dostlar, demək babanın 69 yaşı tamam olur. 6 rəqəmindən həm 6-nı, həm 9-u çıxartdıq. Demek kitabın üzerinden yazırıq. Ömür kitabı 69. sayfə. Ardı var sözü sığmır. Sadece bu sözleri yazacağım. Burayı yığaq, sonra hamısını burada zərləyəcəm. Dostlar, baxın, bu tortu hazırlayıram. Bunun sadəcə bu qıraqlarından gedirdi. Məndə xəmir burada zədələndiyi üçün mən məcburən belə uzun etdim. Eynən belə etdim. İndi zərrəmə qalır. Dostlar, belə tortda yani böyle tortları zərləyəndə tortun üzerine yerleştirin bu aksesuarları, sonra zərlən, hansı ki qıraqda zərləyib yapıştırırdım əvvəl məndə, onda ələ yapışırdı, bütün zərzədələnirdi. Onda böyle ucu balaca şotku ilə fırçayla daha rahat yapışır, zərləmək olur.
Aslında nihayet tortumu yekunlaştırdım. Güzel bir, maraqlı, sayıda bir kitap tortu alındı. Evvelce hepinize teşekkür ederim dostlar. Bizi axıra kadar izlediğinize göre. İnşallah ki tortumu beğendiniz. Eğer beğendinizse like edip abone olmayı unutmayın. Like edin, yakınlarınızla paylaşın ki bizim de kanalımız sizlerin sayesinde ileri geçsin. Biz de bildiğimiz böyle güzel reseptleri sizinle bölüşek. Hakikaten kanalımız çok gerilir. Bize demek izleyicilerimiz yazır ki neye göre kanalımız ilerlemir. Baxış var, ancak abone olmağı nedense izleyiciler unudur. Veya kıymalarımı beğenmeyi. Beğenin ki kanalımız ileri geçsin, ileri olan kanallardan olsun. Biz de öz adımızdan Eyvaz babanı təbrik edirik. 69 yaşı uğurlu olsun inşallah. 69 yaşı tamam, 100'e devam olsun. Ailesinden, güzel hanımı Xalide hanımla bir yerde yaşlansınlar. Gəlini Sarıgül hanıma teşekkür ederim bizi seçdiyi için. Bu gəlinin kaynatıya hediyə sürprizi olacak inşallah. Dostlar, ertesi gündü. Baxın, qarağatın rəngi dəyişib, tamamilə şəkər alıb, amma yenə bugün, bir də sabah, tezdən inşallah bankalara dolduracağım. Artıq qatılaşır da, çox gözəl vitaminli bir növrəli demək olar ki, özgürəyin, bəlğəmin, sinədə xışıltı olanda, Allah heç kimi xəstəlik verməsin, onda çox gözəl, həqiqətən bir qonşu mənə vermişdi. Demek olar ki, mənə bir nömrəli dərman oldu. Demiştim, bugün hazırlayacağım. Çok güzeldi. Pişmişi de yaxşı olur, ama belə sivilc olanda daha da güzel o vitaminli olur. Hazırlayın. Hazırlayan herkese hoş olsun. Güzel kalmaktır.